Azərbaycan Respublikasının Səhiyyə Naziri Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Komitəsinin 74-cü sessiyasının açılışında çıxış edib. Oktyabrın 29-dan 31-nədək Kopenhagen'de Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Komitəsinin 74-cü sessiyası keçirilir. Sessiyada Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regionunda Ali İdarə Etmə Orqanı olan Regional Komitənin 53 üzv dövlətinin səhiyyə nazirləri, digər rəsmiləri və beynəlxalq təşkilatların nümayəndələri iştirak edirlər. Azərbaycan Respublikası sessiyada Səhiyyə Naziri Teymur Musayevin başçılıq etdiyi nümayəndə heyəti ilə təmsil olunur. Tədbirin açılışında Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus qlobal səhiyyənin cari problemlərini qeyd edib. Səsvermənin nəticələrinə əsasən Hans-Henri Klug yenidən Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Komitəsinin sədri seçilib. Ümumdünya Səhiyyə Assambleyasının sessiyasında çıxış edən Azərbaycan nümayəndə heyətinin rəhbəri Səhiyyə Naziri Teymur Musayev tədbir iştirakçılarını salamlayaraq İlk növbədə Hans-Henri Klügeni yenidən bu vəzifəyə seçilməsi münasibətilə təbrik edib. Qlobal miqyasda uzun ömürlüyü artdığından biz bütün vətəndaşların sağlamlığının qorunmasına xüsusi diqqət yetirməliyik deyə nazir çıxışında bildirib. Eyni zamanda nazir Teymur Musayev prezident İlham Əliyevin sərəncamı ilə təsdiq edilən Azərbaycan Respublikasının 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasının hədəflərindən, ölkə üzrə icbari tibbi sığortanın tətbiqinin respublikanın sosial-iqtisadi həyatında mühüm hadisə olduğundan bəhs edib. Nazir çıxışında 2024-cü ilin Azərbaycanda Yaşıl Dünya naminə həmrəyliyi ili elan etdiyini xüsusilə vurğulayıb. Azərbaycan həmişə Yaşıl gündəliyə sadiq olub və bu ilin noyabrında Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının Tərəflər Konfransının 29-cu sessiyasına ev sahibliyi etməsi bunun əyani sübutudur deyə Cənab Musayev bildirib. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi Ümumdünya Səhiyyə Təşkilatının ölkə ofisi ilə birgə azad edilən ərazilərə əhalinin sağlam inteqrasiyası üçün psixoloji dəstək layihəsi də başlayıb. Hər kəs üçün sağlamlıq gündəliyinə sadiq qalaraq biz bütün ölkə üzrə keyfiyyətli tibbi xidmətlərə çıxışı təmin edəcəyik deyə Teymur Musayev fikrini tamamlayıb.